Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliyinin sədri, Milli Məclisin deputatı Tural Gəncəliyev Twitter hesabında tezliklə ofisinin Xankəndidə fəaliyyət göstərəcəyi barədə məlumat paylaşıb. O qeyd edib ki, hazırda şəhərdə yeni ofis binası üçün mümkün yerlər nəzərdən keçirilir. Tural Gəncəliyevin sözlərinə görə deputat kimi Xankəndinin bütün sakinlərini təmsil edir. Deputatın bu paylaşımı təkcə Azərbaycanda deyil, Ermənistanda da müzakirələrə səbəb olub. Bir çoxları hesab edir ki, Xankəndi şəhərinin idarəçiliyi Azərbaycana verilir. Millət vəkili Azər Badamov həmkarının paylaşımı haqda redaktor Aza bildirib ki, Tural Gəncəliyevin yazdıqlarından sonra düşmən ölkədə təşviş yaranıb. Həmkarımın Xankəndində ofis açacağını və seçicilərini orada qəbul edəcəyi ilə bağlı yazdıqları erməni ictimaiyyətində, o cümlədən Xankəndində yaşayan ermənilər arasında təşviş yaradıb. Onlar bilirlər ki, Dağlıq Qarabağın taleyi artıq həll olunub. Dağlıq Qarabağın status məsələsi gündəmdən çıxıb. Bugün hətta Dağlıq Qarabağ deyilən ayrı bir inzibati ərazi də mövcud deyil. Azərbaycanın Qarabağ torpağında erməni icmasının yaşadığı ərazisi var və əraziyə oranın sakinləri olan Azərbaycan icması da qayıtmalıdır.